Mən də bir qara papaq türkü olaraq, Osmanlı türkü olaraq, qara papaq genel başkanımız Sayın Seyfullah Türksoy'u salamlıyorum. Hoş geldiniz deyirəm. Və Türk dünyasına, borçalıma, Türklərimə salam deyirəm. Yaxşı dostun ürəyimdə yeri var, bekar dostun sayı çoxdur dünyada.
saza meyil salmışam. Öz dərsimi ustadlardan almışam. Dost yolunda canı qurban vermişəm. Güdməmişəm şöhrət şanı dünyada. Güdməmişəm şöhrət şanı dünyada. Çox sağ olun.